Dünənləri Park Bulvar deyilən bir ticaret mərkəzi var Azərbaycanda. Mən orada olmamışam deyənə bilmirəm. Hüseyn Qasanov gəlib, Rusiyanın tanınmış blogeri. Gəlib insanları ora yığıb ki, sizə şirinquş verəcəm. Yəni iPhone. Millət də tökülüşüb ora. Yerə soxum sizin boyunuzu. Cıvan əzənlər. Özünə nə bilim, yekə-yekə aparanlar. Hamısı yığışıb ora ki, bizə indi iPhone verəcəklər. Nə oldu? Qasanov atdı sizə, vermədi, qaçdı getdi. Əkşi, siz öz şəhidinizin məzarına bu qədər insandan getməmişsiniz. Siz qaziniz çıxıb öz etiraz səsini ucaldanda ona bu qədər insan dəstək verməmişsiniz. Bir dənə iPhone-a görə siz ora yığılmışsınız. Görün sizə bir BMW-nin və normal modelini versələr neyniyərsiniz? Özünüzü bu qədər bıraxmayın. Ayıbdır. Valla ayıbdır. Hələ bu birisi cırığa bax. Leyla Əliyeva, Soska. Gedib oyuna bir şəkil çəkdirirsən, bir yerdə ata minirsən. Bir əl də ver də. Bəlkə də vermirsən, babalı uyuya bilmərəm. Nə gündə süsəsiz. Siz Azərbaycan xalqına fahişəliyi gətirdiniz. Yaltaqlığı gətirdiniz. Pula görə əzilməyə gətirdiniz. Bax siz cırıq Leyla Əliyeva. Anonla birgə, Soska Mehribanla birgə gətirdiniz. Fahişə nəsli fahişə. Bəsdirin, bu qədər xalqı əzməyin, tapdalamayın. Bu qədər xalqın hisləri ilə oynamayın. Hər şey pulun başında deyil. Hər şey pul deyil. Azərbaycan xalqından oğurladığınız pulları Azərbaycan xalqına qaytarsanız, Azərbaycan xalqı büyüləri yaxşı yaşasa, Allahım and olsun Hüseyn Qasanov kimdir? Bu xalq şah balası kimi dolanar da. Hüseyn Qasanov kimdir? Bir poxlu gədəd də. Bir göt poxlu gədədir. Azərbaycan əskərinə nə edib Hüseyn Qasanov? Müharibə vaxtı nə edib Hüseyn Qasanov? Gedib rusların, rus cırıqlarının belə altına Mercedes alıb qoyub, nə bilmə, onlara bahalı hədiyələr verib, rus vətəndaşları üçün işləyir də bu köp bayaqlı. Ona görə də öz nə qədər ki qiymətinizi bilməyəcəksiniz. Bu Hüseyn Qasanov kimi göt poxlu gədələr gəlib sizinlə beləcə məzələnib gedəcəklər. Bu hamıya aid deyil, bu çəkdiyim video. Məhz ora yığılan insanlar üçündür. Məhz iPhone dalıca gedən insanlar üçündür. Məhz Hüseyn Qasanov üçün gedən insanlar üçündür. Gedin şəhidinizin məzarını ziyarət edin də. Niyə eləmirsiniz? Canından keçdi o şəhid sizin üçün. Ay, bir vecdər.